Добрый день, здравствуйте. Арвахтанас хейр, хош гёрдю сизи. Буин сизинле кюнжитлю курабия азырлырых. Чох лезетли курабия. Бунун чун бизе кюнжит. Кюнжит эвэлчеден бираз ачык ковырмак лазымды. Ун. Унумуз чох азды гёрюрсуз. Шекер киршаны. Ях. Дуз. Бир юмурта. Həm ağı, həm sarısı və vanil tozu ilə qabartma tozu lazımdır. Şəkərli vanil daha doğrusu. Bir yumurtanı sındırıb qabımıza alırıq və bir balaca onu çırpırıq. Daha sonra üzərinə duz əlavə edirik. Onunla da bir yerdə qarışdırırıq. Şəkər kirşanını əlavə edib yaxşıca Topalar açılana qədər çalırıq. Sonra bir azacıq qızdırdığınız şit yağı əlavə edirsiniz. Yəni, kərə yağı. Bunu da yaxşıca qarışdırırıq. Yağ cəmi 60 qramdır. Çox deyil. Bu ölçüdən 24 qurabiyəniz alınacaq. İndi unu əlavə edirik. Vanil əlavə edirik və qabartma tozu əlavə edirik. Qabartma tozu yarım paket, yəni bir çay qaşığı əlavə edirik. Və salam, indi yaxşıca qarışdıraq, daha sonra küncütü də əlavə edə bilərik. Yaxından göstərim ki, xəmirin necə olduğunu görəsiz. Baxın, axıcı bir xəmirdir, ya tamam belə su kimi axmır, İndi küncütümüzün yarısını buraya əlavə edirik. Küncüt 160 qramdır. Videonun altında ölçülər yazılacaq. İndi sonuncu dəfə qarışdırırıq və artıq qurabiyələrimizi hazırlaya bilərik. Sizə təəccüblü gələr ki, belə durudur. Bəli, bu bir azacıq belə duru, ələ yapışan, Olur, ona görə bunu qaşıqla götürəcəyik. Bir çay qaşığı, iki çay qaşığı daha doğrusu hazırlayın. Ya bir xörək qaşığı, bir çay qaşığı. Küncütünüzü də yanınıza qoyunun. Yarısını saxlamışdıq yadınızdadırsa. Xəmirimiz biraz qaldı və elə bil ki, bir azacıq küncütmü ya unmu bərkitdi bunu. Çay qaşığının ucunda götürün və atın küncütün içinə. Sonra əlinizlə küncütü üstünə də səpin, yumurlayın. Yumurlamaq mümkün olmur, xəmir çox mümkün, yumuşaq olduğu üçün. Elə belə əlinizdə oyan biyan eləyirsiniz, qoyursunuz tavanızın içinə. Tavaya kağız salsanız daha məqsədə uyğundur. Amma belə də pişir, heç bir şey olmur. Bir-bir çalışın eyni ölçüdə olsun. Qoyursunuz küncütün içinə və üstünü küncütləyib rahatça götürüb qoya bilirsiniz tavanıza. Gördüyünüz kimi nə basmıram, nə bərk yumurlamıram. Çünki əlinizlə bassanız hamısı yayılacaq əlinizə. Ortalıqda bir şey alınmayacaq. Qaşıqla götürüb tavanın içinə də qoya bilərsiniz. Beləliklə 24 qurabiyəmizi bir-bir, amma tavaya qoyanda bir-birinə aralı qoyun. İndi bu sobaya girəndə yayılacaq və gördüyünüz qurabiyə boyda olmayacaq. Bütün belə girdi olacaq, stəkanın ağzından da biraz iri. Qalanlarını isə belə uzun-uzun elədim. Gördüyünüz kimi bir tavaya 9 ədəd qoymuşam. Çünki onlar böyüyürlər. Siftə qabartma tozunun səmərəsinə bir azacıq şişəcəklər. Sonra yatacaqlar aşağı. İndi 170 dərəcəlik sobada 7 dəqiqə pişiririk. Düz 7 dəqiqəyə hazır olur. 7
8 dəqiqə. Rəngi də belə olmalıdır. Yəni nə qızarmayacaq, nə də ağ qalmayacaq. Qıraqlarında elə bil ki, belə qızarmış bir həlqə alınacaq. Masanın üstünə qoydum. Tam soğumağını gözləyin. Gözləməsəniz çıxardanda əyriş-yürüş olacaq. Baxın bu cürədir. Hələ ilıqdır, amma artıq bərkdir. Sındıranda xırçıldayır. İçi isə yumşaqdır. Nəyə görə? Çünki ilıqdır. Soyanda o iç hissədə bərkiyir. İstəsəz isti-isti çıxardanda forma da verə bilərsiniz. Trubuçka da eləmək olar, əgər nazik yaysanız. Amma əlinizi yandıra bilərsiniz. Hər halda bu qurabiyələr özləri o qədər ləzzətlidir ki, heç bundan bir şey eləməyə də ehtiyac qalmır. Tort bişirəndə qıraqlarına bəzəyə vura bilərsiniz. Bu piçenyelərlə çox ləzzətli və gözəl olur. Məsləhət dedim, hazırlayın. İndidən hazırlayanlara nuş olsun. Like edin, rəylərinizi yazın. Abunə olmayanlar abunə olsun. Videonun axıra qədər baxdığınız üçün sizə təşəkkür edirəm. Ruzu bərəkətiniz bol olsun. Sağ olun, sağlıqla qalın.